İmran 18-ci ayəsi, Əl-Kəhf surəsi. Və Əl-Kəhf həqiqətən dünyanın bir çox ölkələrində var bunlardan biri. Yordaniya, Türkiyə və Naxçıvan, amma ən çox olub onlardan birisi Naxçıvanda olduğu ilə bağlı daha çox bəlgələr etməklardır. Buralarda seçilən bu vadəkəsdə bu yerdə qeyd olunur ki, onların sayı yalnız Allah'a məxsusdur, onlar 309-dur burada. Yaşayıblar, yatıblar və 309-dan sonra onlar geri qayıdır, yəni ki, haradan gəlmişlərsə o görür ki. Əl-Kəhfə gələr kirkət ziyarət namazı qılırsınız. Yəni, sübh namazının əvəzində niyyət edib ki, ziyarət namazı quran deyirsiniz. Allah hər kəsin ziyarətini qəbul edəsin. Mənu